Salam değerli dinleyiciler. Bu buraxışımızda sizə Azərbaycan tarixinin böyük şəxsiyyətlərindən olan qurucu babamız Məhəmməd Əmin Rəsulzadənin Azərbaycan davası yazısını səsləndirəcəyik. 1954-cü ildə qələmə alınan və Azərbaycan adı dərgidə çap edilmiş bu yazını dinləyin və dinlədin. 28 may 1918 Milli Azərbaycan Hərəkatının ən böyük günüdür. Bundan 34 il öncə Milli Şura tərəfindən Azərbaycanın istiqlalı elan olunmuşdu. Bu tarixdə Türk və Müsəlman aləmində ilk dəfə milli xalq hakimiyyətinə dayanan bir cümhuriyyət qurulmuşdu. 100 il öncə ayrı-ayrı 9 xanlıq halında Çarlığın hakimiyyəti altına düşən Azərbaycan, 1-ci Dünya Hərbi nəticəsində çökən Rusiya İmperatorluğunun ənqazı altında siyasi bir bütün, bir millət, bir dövlət olaraq qalxdı. 12 Ocaq 1920-də böyük dövlətlər tərəfindən istiqlalının tanınması üzərinə Azərbaycanın davası millətlər arası bir məsələ halına gəldi. Azərbaycan Cumhuriyyəti sadəcə dünya ensiklopediyaları ilə 1-ci Dünya Hərbindən bəri dürlü lisanlarda basılan kitab, xəritə və atlaslarda qeyd edilməklə qalmayıb, eyni zamanda böyük-kiçik, uzaq-yaxın ilgili bütün dövlətlərin arxivində Azərbaycan davasına aid dosyalar vardır. Siyasi dövlətlərin təqdimat kartında 1918 dünyaya təqdim olunan Azərbaycan hərəkatının ömrü sadəcə 36 il deyildir əlbəttə. Azərbaycan Türk xalqının tarixi gəlişmə seyrində 28 may 1918 siyasi bir olgunluğunun mühüm bir mərhələsidir. Aləmşümul kültür dəyərlərinə və dürlü çağlarda yaşanmış siyasi istiqlal və hakimiyyət xatirələrinə malik olan Azərbaycanın tarixi, bilxassə yaxın doğu İslam şərtləri daxilində gəlişmişdir. Son 100 il içində bu gəlişmə Qafqasiyyə müqəddəratı ilə ilgili olaraq müəyyən özəlliklər əxs etmişdir. Cumhuriyyətin qurulmasına təqəddüm dövründə Azərbaycan toplumunda əsaslı 3 fikir cərəyanı təbəllür etmiş olurdu. Bunlardan biri dini düşüncəyə görə milliyyət fikrinə xor baxan İslami ittihatçılıq idi. Buna müqabil yenə milliyyət ayrılığını rədd edən kosmopolit bir fikir cərəyanı, sosializm vardı. Biri sağçı, digəri solcu bu hər iki kosmopolit cərəyana Azərbaycan çərçivəsi daxilində qalmaq çox dar gəlirdi. Azərbaycan məfhumu onları təmin etmirdi. Onlar üçün ya Rusiyada müsəlmanlıq, ya da Rusiyada sosializm vardı. Milli olmayan bu cərəyanlar arasında milli Azərbaycan milliyyətçiliyi mərkəzi bir mövqədə dururdu. Tarix və kültür anlayışında türkçü olan bu milliyyətçi zümrə siyasi alanda Azərbaycan muxtariyyət və istiqlalını hədəf tuturdu. Azərbaycan türk özəlliyinin formulunu verən və Rusiya hakimiyyətindəki türk elləri üçün milli məhəlli muxtariyyətlər halında öz müqəddəratlarını müstəqil idarə etmə tələbini irəli sürən canlı bütün qüvvətlər Azərbaycanda müsavat xalq firqəsi ətrafında birləşmişdilər. 1911-ci ildən bəri gizli fəaliyyətdə olub, Rusiyada baş verən inqilab nəticəsində 1917-ci ildə təşəkkül edən Türk Ədəmi Mərkəziyyət firqəsi ilə birləşən Müsavat Partiyasının Bakıda toplanan ilk kongresi sadəcə Azərbaycan tarixində deyil, Rusiya məhkumu bütün türk ellərinin yaxın tarixində dəxi mühüm bir hadisə olmuşdu. Qəbul etdiyi proqramında Azərbaycan muxtariyyətini cəsarət və sərahətlə təsbit edən bu firqə o gündən etibarən gürcülərdə menşevik, ermənilərdə daşnaq partiyaları kimi Mavarayi Qafqasiyyə həyatında Azərbaycan türklüyün təmsil edən üçüncü bir qüvvət halına gəlmişdi. Daşnaq, menşevik, müsavat isimləri dost, düşmən bütün dillərdə dastandı. Bu üç ismi təsrif etməyi bolşeviklər bilxassə sevərlər. Gərək düşmən, gərəksə Azərbaycandan əlaqə ilə bəhs edən dostlar üçün müsavatizm Azərbaycan patriotizminin bir müradifidir. 1917-ci ilin aprelində Bakıda toplanan Qafqasiyyə müsəlmanları qurultayı ilə eyni ilin mayında bütün Rusiya müsəlmanlarının Moskvada toplanan qurultayında bu tezisi müdafiə edənlər müsavat firqəsinə mənsub idi. Rusiya Qurucular Məclisində yapılan seçim əsnasında bu seçimdə iştirak edən Azərbaycan partiyalarından yalnız müsavat firqəsinin bəyannaməsində Azərbaycan muxtariyyətindən bəhs edilirdi. Sonra 1918 Mavarayi Qafqasiyyə Seymində eyni Azərbaycan tezisini yalnız müsavat firqəsi ilə tərəfsizlər blokunun naminə oxunan açıqlamada görürük. Seymin dağılması ilə Azərbaycan Cumhuriyyətinin istiqlalını elan edən Şurayi Millidə bütün partiyaların artıq istiqlalçı olduqlarını görürük. Azərbaycan davasının yaxın tarixində müəssir bir rol oynayan fikir cərəyanları ilə müəssisələrinin tarixi məsnədləri bunlardır. Davamızın yaxın tarixindən bəhs açanların hər şeydən əvvəl
bu obyektiv hadisə və vaqiyələr üzərində durmaları lazım gəlir. Belə edilərsə, dava tarixi əsaslara, fikirlərə və fikir müəssisələrinə bağlanmış olur. Milli böyük bir davanı şəxslərə bağlamaq və onu parlament və ya hökumətdə bulunmuş bir sıra münfərid insanların vərəsəlik malı kimi ədd etmək çox xətalı bir anlayışdır. Şurayı Millidən də, parlamentdən də öncə Azərbaycan muxtariyyət və istiqlal fikrini təəzi etdirən və bunu sağdan soldan gələn bütün müxalifətə qarşı savunan bir müəssisənin varlığını inkar və ya ehmal etmək milli davaya zərərdən başqa bir şey verməz. Davamızı fikir müəssisələrinə deyil, tək-tək şəxslərə bağlayanlar, mənsub olduqları millətin inkişaf etməmiş ibtidai bir cəmiyyət olduğunu bəlirtmiş olduqlarının fərqində olmayanlardır. Davamızın yaxın tarixini tariximizdəki fikir müəssisələrindən təzrid edərək izaha qalxışanlar bilərək və ya bilməyərək tarixi təhrif edənlərin ta özləridir. Tarixdə fikirlərin əhəmiyyəti var da, şəxslərin heç bir dəyəri yox mudur? Əlbəttə vardır. Fəqət bu dəyər şəxslərin fikirlərə sədaqətləri və fikir müəssisələrinə bağlılıqları nisbətindədir. Bu sədaqət və bağlılığın şəkil və dərəcəsi ancaq bir şəxsi bir şəxsiyyət mərtəbəsinə ulaşdırır. Tarixdə dəyər və əhəmiyyət kəsb edən kəslər işdə müəyyən fikir cərəyanları və müəssisələrinə bağlanan onlara simvol olan şəxsiyyətlərdir. Davamızı anladırkən onu hal-hazırda yalnız 3 kişinin baqi qaldığı bir dəstəyə bağlamaq və bu yaşayanları o ölənlərin yeganə siyasi varisi kimi görmək salim bir düşüncənin əsəri sayılamaz təbii. Davamız Azərbaycan davasıdır. Bu, tarixi və milli bir davadır. Yuxarıda qeyd etdiyimiz kimi bu davanın tarixi fikir müəssisələri və onlara qanları ilə və canları ilə təqdis etmiş qəhrəmanlar vardır. Bu qəhrəmanlar sadəcə Milli Şura, parlament və ya hökumətə mənsub olan şəxslərə inhisar etməz. İslərində milli ideala, Azərbaycan fikrinə, yəni davamıza ihanət etmiş olanların da mətəssüf bulunduğu bu təşəkküllər dışında şairimizin buzlu cəhənnəm dediyi sürgün yerlərində şəhadət camını içən, Xəzərin qanlı sularında ayaqlarına daşlar bağlanaraq boğdurulan nisə qurbanlarımız, şəhidlərimiz vardır. Sadəcə hökumət və ya parlament üzvü olmaq insana özəl bir imtiyaz və şərəf verməz. Əsl imtiyaz, əsl şərəf ideyaya sədaqətdə və ona hüsn-i niyyət və səmimiyyətlə bağlı qalmaqdadır. Parlament və hökumət dışında Firudin Köçərlilər, Piri Mürsəlzadələr, İslam Qəbulzadələr, Mirzə Abbaslar, Müəllimə Vəsilə xanımlar, Qasımzadə Qasımbəylər, Rəfibəyli Xudadat bəylər, şair Hüseyn Cavid və Əhməd Cavadlar, gənc öyrənci və zabitlərdən Ağakərim Əlizadə, Ağasəlim Rəhimzadə, Salman Rəhimzadə, İbrahim Axunzadə, Doktor Dadaş Həsənzadə və sairlər kimi nam-nişanı zikr edilməyən nəsə qurbanlarımız və şəhidlərimiz vardır. Azərbaycan Cəlladı Bağırovun bir raporunda qeyd olunduğu kimi, 52-dən çox qanlı xalq üsyanlarında fədakarana ölən minlərcə igid partizanlarımızı da unutmayaq. Gənc ordumuzun şəhid komandanları Həmid Qaytabaşları, Süleyman Paşa Sulkevicləri, Dilxas Murad Gərayları, İbrahim Ağaları, Səlimov Həbib bəyləri və bir çox digərlərini də zikr edəlim. İsimləri və xatirələri hamımızı əziz olan Fətəli xan, Nəsib bəy, Həsən bəy, Səməd Paşa, Əbu Uzər bəy, Məhməd Bağır bəy, Hüseyib bəy, Murtuzə bəy, Rəhim bəy və s. kimi şəxslərlə bərabər düşmən tərəfinə keçmiş və milli iradəyə xəyanət etmiş Qarayevlər, Qarabayevlar kimi bədbəxtlər də mətəssüf parlamentin üzvü olmuşlardı. Ümumi bir xülasə yapılırkən, ana fikir müəssisələrindən və bunları təmsil edən şəxslərdən bəhs etmək qaçınılmaz bir zərurətdir. Tarixdə isimlərini fikir müəssisələri ilə sımsıxı bağlamış şəxsiyyətlər vardır. Bunlardan bəhs etmək qədər təbii və normal bir şey ola bilməz. Bu, bütün fəaliyyətləri bir tək şəxsə ətf etmək demək deyildir əlbəttə. Davanı əsas fikir və müəssisələrindən ayıraraq, avtomatik surətdə müəyyən dövrdə rəsmi hər hansı sifət və ya ünvan daşımış insanlara ancaq bağlarsaq, fani olan bu fərdlərin meydandan qalxması ilə dava da bitmiş olur. Halbuki Azərbaycan davası belə 3-5 kişinin həyatı ilə ölçüləcək kiçik bir dava deyildir. Onun şühəda qanı ilə təqdis edilmiş fikir müəssisələri vardır. Bu müəssisələr baqidir. Azərbaycan parlamentinin də, hökumətinə doğuran bu fikir sistemi, qızıl istila altında bilavasitə qüvvətlənmiş istiqlası gənc nəslin müqavimətlə səlikləşmiş və mühacirətdə illərdən bəri davam edən mücadilə sayəsində sari formunu tapmışdır. Milli nəşriyyat və müəssisələr tərəfindən bu davanın ideoloji bütün səhifələri incədən incəyə işlənmişdir.
Belə bir hərəkatın müqəddəratı şübhəsiz ki, 3-5 faninin həyatına mühəsir qala bilməz. Ciddi bütün davalar kimi Azərbaycan davasının da qüvvət və həyatiliyi bu böyük fikrin istiqlal ideolojisinin nəsildən nəslə keçməsindədir. Yeni nəsil əski nəslin savunduğu idealı mənimsər və bu ideal uğrunda çalışmış başlıca fikir müəssisə və şəxsiyyətləri idealizə edərsə, bunu dava naminə, müsbət bir hadisə olaraq qəbul etməliyik. Yaxın tariximizdə davanı haqqı ilə təmsil edən fikir müəssisələrinin ehmal ilə sadəcə münfərid şəxslərə mal etmək, Azərbaycan topluluğunun gəlişməmiş, ibtidai səviyyədə olduğunu söyləmək olur. Halbuki 1918-də istiqlalını elan edərkən, Azərbaycan türklüyü siyasi fikir cərəyanlarına malik olğun bir topluluqdur. Orta Rusiya əsarətindəki bütün türk topluluqlarına örnək olacaq milli demokrasi ideolojisi ilə siyasi bir firqə vardı ki, türklüyün federalist cərəyanını təmsil edirdi. O zamankı şərtlər daxilində türkçülüyün müsavat firqəsində təmsil olunan bu cərəyanın, hadisələrin gəlişməsi ilə Türkiyədə Atatürk Cumhuriyyətinin, əski Rusiyada isə dürlü türk cumhuriyyətlərinin qurulması ilə həyatiliyini ispat etmişdir. Bulunduğumuz mühacirət şərtləri daxilində Azərbaycan davası naminə birləşmək, milli davanı yaşatmış və yaşadan fikir sistem və müəssisələrinə hörmət etməklə olur. Bunun üçün hər türlü kiçik hesablardan və mərəzi hisslərdən sıyrılaraq ana fikrə önəm vermək lazımdır. Yaxın keçmişi inkar və müşəxxəs ideya və şəxsiyyətləri çürütmək qeyrəti ilə meydana atılanlar, bilərək və ya bilməyərək, böyük davanı kisildənlərdir. Bu xüsusda hamımızın son dərəcə ciddi və diqqətli olmamız icab edər. Bunu bilməliyik ki, davamız fani 3 kişinin inhisarını alınacaq qısır bir dava deyildir. O, nəsildən nəslə dövrədən fikir müəssisə və şəxsiyyətlərinə sahib vələd bir davadır. Təcrübəni böyükləri ilə dəliqanlı gənclərin qopmaz ideal fikir təsanüdü ilə bir-birinə sımsıxı bağlayan bir dava. Dünənki idealist nəsil ilə bugünkü idealist nəsli bir-birinə bağlayan, bundan 36 il öncə 28 may 1918-ci ildə istiqlal bəyannaməsini intihac etdirən böyük fikir hərəkatıdır. İstər ölmüş olsun, istər həyatda bulunsun, istər yaşlı olsun, istər gənc olsun, istər əski mühacir, istərsə yeni mühacir olsun, bütün Azərbaycanlıların bu müəzzəm hərəkatdakı mövqə və şərəfləri, əsas ideologiyaya göstərdikləri və göstərəcəkləri sədaqət, bağlılıq və hizmətləri ilə mütənasibdir. Bütün məsələ bu xüsusda son dərəcə incə davranmaqla bərabər mötədil bir ölçüyə malik olmaq, hadisə, müəssisə və şəxsiyyətləri təqdirdə vətənsəvərlik icabı olaraq ədalət və insaf hissindən ayrılmamaqdır.